prezident İlham Əliyev Ağsu rayonunun Ağsu, Kürdəmir, Bəhrəmtəpə, Ərəb Mehdibəy, Dədəli, Qasımbəyli, Xəlilli, Mustafaalı, Göydəlləklə, Təklə, Dəlilər, Qaraqoyunlu, Kənd Obah avtobus yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 10 min nəfər əhalinin yaşadığı 12 yaşayış məntəqəsini birləşdirən bu avtobus yolunun tikintisi məqsədi ilə 3.2 milyon manat ayrılıb.